Ağdadaş Qurbanov 8 mart 1911-ci ildə Bakıda doğulub. Ağdadaş Qurbanov uşaq yaşlarından məktəbdə tamaşalarda oynayırdı. Bu da aktyorun səhnəyə məhəbbətini artırırdı. Ağdadaş Qurbanov 25 yaşına kimi Gənc Tamaşaçılar Teatrında böyüklər üçün nəzərdə tutulan Cəfər Cabbarlının Aydın, Mirzə Fətəli Axundzadənin Molla İbrahim Xəlil Kimyəgər, Nəcəb bəy Vəzirovun Hacı Qəmbər və başqa hekayəsi əsasında piyeslərin tamaşasında iştirak edib. Sonralar ömrünün sonuna kimi Milli Dram Teatrında işləmişdir. O burada Mirzə Səməndər, Əbu Ubeyid, İbrahim Xan və Vaqif, Hacı Qara, Uzaq Sahillərdə, Köroğlu, Bir Qalanın Sirri, Arşın Maralan filmlərində tamaşalarda rol almışdır. Ağdadaş Qurbanov Arşın Maralan filmində Sultan Bey roluna çəkilərkən aktyor kinolentin tamamladığı rəfədə salyanda qastrolda idi. Mehmanxananın eyvanına çıxanda qəfildən eyvan uçub və sənətkar 22 iyun 1965-ci ildə faciəli şəkildə həlak olub. Bakıda Fəxri Xiyabanda dəfin olunub. Ağdadaş Qurbanov aktyor Hamlet Qurbanovun və aktrisa Gülşən Qurbanovanın atasıdır.